başlayan analiz nümuneleri müsbət çıxmış. 1958 ve 1969-cu il təvəllüdlü iki nəfər vəfat edib. Dəyərli dostlar, hər birinizin axşamınız xeyir olsun. Allah bu müqəddəs ayda tutulan orucları qəbul edəsin. Allah dövlətimizi, xalqımızı, cənab prezidentimizi qorusun. Bugün paylaşdığım mövzu ilə bağlı istədim ki, bir canlı yayım edim. Çünki bir gənc olaraq mən yəni bu cür haqsızlığa, bu cür yəni işlərə hər zaman əleyhinə olmuşam. Ona görə də mənə çatan məlumatları yəni dəqiqləşdirib bugün belə bir paylaşım etdim və istədim ki canlı yayım edim. Hər birinizin fikri mənim üçün çox maraqlıdır. Çünki bilir, son vaxtlar ölkəmizdə gedən islahatları da biz görürük. Başçıların əməllərindən də hər birimizin artıq məlumatlarımız var. Təbii ki, bizlər bu cür haqsızlığın qarşısında susmamalıyıq, öz fikirlərimizi bildirməliyik. O baxımdan istədim ki, bugünkü paylaşımla bağlı sizlərlə bir canlı yayım edim. Çünki bir gənc olaraq mən hər zaman yəni haqq ədalətin tərəfdarı olmuşam. Ona görə də bu cür haqsızlığın, bu cür işlərə qarşı olmuşam hər zaman. Ona görə də bu cür məlumatları mən deməli paylaşdım ki, hər kəsin məlumatı olsun bu cür məlumatlardan. Çünki yenə də deyirəm, əziz dostlar, Xocalı rayonunda siz bilirsiniz ki, işğala məruz qalmış bir rayondur. Necə, yəni başına gələn bütün fəlakətləri yəqin ki, artıq bütün nəinki respublika, bütün dünya bilir. Yəni bizdə bu karantin dövründə yəni bizim elə sakinlərimiz var ki, bir çörək almağa belə ehtiyacı olan bizim sakinlərimiz var. Bugün təbii ki, dövlətimiz bu cür dəstək yəni göstərir bizim vətəndaşlarımıza, bizim yəni sakinlərimizə, ancaq dövlət məmurları bundan istifadə edirlər. Baxın, bugün necə ki Lamiyə Qarayevanın etdiyi kimi. Baxın, dəyərli yoldaşlar, yenə də qeyd edirəm ki, Xocalıda elə ailələr tanıyıram ki, mən burada onların hansı ki bir çörək almağa belə ehtiyacları var. Hesab edirəm ki, belə ailələrə etmək lazımdır bu yardımı. Amma Lamiyə Qarayeva evlərində bütün hər kəs işləyir. Əziz, dəyərli izləyicilər, deməli, qaynatası onun rayonda, yəni qəsəbədə. Yəqin ki, burada mənə qoşulanlardan məni tanıyanlar, onu tanıyanlar varsa hər biri bunu çox gözəl bilirlər ki, onun həyat yoldaşı hansı işlərlə məşğuldur, onun qaynatası axsaqqal yaşında qəsəbədə sələm paylamaqla məşğuldur. Bu insan hansı vicdanla, hansı vicdanla öz ailəsinə yardım göndərir. Baxın dostlar, bir az bundan qabaq, deməli qapımız döyüldü, bir nəfər bizə gəldi və həmin, hansı ki həmin insan, deməli dünənə kimi o da tənha yaşayır, dünənə kimi o da yəni tələb edirdi ki, mənə də verilməlidir bu yardımdan, çünki ehtiyacı var. İndi onu örgədiblər ki, bəs getdinən ki, bəs yardımı güya ona verilmişlər səhvən. Yəni, o da evdə olmadığına görə, yəni, baxın, əgər bir qonşuya yardım verilirsə, əgər o evdə yoxdursa, məncə onu yardımı qoymaq lazımdır ki, bu filan qonşuya çatacaqdır. Bunun qaynanası, yəni, dəyərli izləyicilər, nəvələrinin şəkilin qucağında bütün sakinlər görübdür burada. Bunu, yəni, başqa don geyindirmək lazım deyil. Nə də bugünkü günə qədər mən heç bir vaxtı dəqiq olmayan bir məlumatı çatdırmamışam. Təbii ki, Lamiyə Qarayevanı hər kəs gözəl tanıyır, onların ailəsini hər kəs gözəl tanıyır. Bu insanın bir karobka yardıma belə göz tikirsə, mən artıq başqa nə deyə bilərəm ki? Və o baxımdan da istədim ki, paylaşdığım bu mövzu ilə bağlı bir canlı yayım edim. Sizlərin də fikirləri mənim üçün çox maraqlıdır. Çünki mən hesab edirəm ki, biz gənclər hər zaman dövlətimizə, dövlətçiliyimizə sadiqik, sonuna qədər də sadiq olacağıq. Biz gənclər cənab prezidentimizin ətrafında daim sıx birləşməliyik. Bu cür haqsızlıqları yəni görüb məncə susmaq, mən hesab edirəm ki, bu azərbaycanlı ola bilməz. Çünki cənab prezidentimiz dəfələrlə qeyd edir ki, bu siqnalları bizə göndərin. Bəli, biz gördüyümüz hər bir haqsızlığı
göndərməliyik, ictimailəşdirməliyik. Çünki bunlara son qoyulmalıdır. Dövlətin mülkünü heç kim yeyə bilməz. Dövlətə heç kim xəyanət edə bilməz. Son vaxtlarda təbii ki, görürük baş verən prosesləri. O baxımdan sizlərlə bir canlı yayım etdim ki, bəli, Xocalı rayonunda vəziyyət bu cürdür. Baxın, dəyərli dostlar, mən sizə bir faktı da nəzərinizə çatdırmaq istəyirəm ki, Xocalı rayon icra hakimiyyətinin başçısı Şahmar Usubovun, deməli, Ağcakənd qəsəbəsində yerləşən, yəni yəqin ki, məlumatı olanlar artıq bilirlər, oradakı obyekti hansı formada fəaliyyət göstərir, onu da, yəni mən hesab edirəm ki, bütün Xocalılar çox gözəl bilir. Baxın, bu insanın saysız hesabsız firmaları var, bu insanın obyekti var. Bu karantin dövründə çıxsın desin ki, bir nəfər başçı bir nəfərə o firmasından hansısa bir köməklik göstərdi. Bəlkə bir cəmaata, bir kilo imkansız ailələrə bir kilo ətmi payladı, bir litr südümü payladı hansısa bir ehtiyacı olan kiməsə. Yox, çəkildi, oturdu qırağında, elə bil ki, öz mülküdür bu onun. Demir ki, dövlətdən oğurramsan sən bunların hamısı. Hesab edirəm ki, dəyərli dostlar, bunlar hamısı haqq ədalət öz yerini tapacaqdır. Və mən yenə də deyirəm, mən bir gənc olaraq bunlara yəni, suskun reaksiya verə bilməzdim. Bəli, bir nəfər məni izləyənlərdən, bəli, Xocalı sakinlərindən varsa əgər burada, bir nəfər bugün çıxsın desin ki, Şahmar Usubov öz, yəni, bir nəfər sakininə bir dənə köməklik göstərdi. Yoxdur elə bir fakt, çünki eləməyibdi. İndiyənə qədər eləməyibdi və heç indən sonra da eləməyəcəkdi bu insan ancaq. Özü üçün işləyir, özü üçün mülk yığır. Mən hesab edirəm ki, əgər yenə də deyirəm, məni izləyənlər bunu çox gözəl bilirlər. Bizim sakinlərdən, yəni, baxıram, burada var. Hər kəs bunu çox gözəl bilir. Ona görə də mən bir gənc olaraq bugün belə bir paylaşım etdim və etdiyim paylaşımın da arxasındayam və ona görə də istədim ki, bir paylaşım sizlə fikirləriniz mənim üçün çox yəni, maraqlı olar. Bəli, dəyərli dostlar, biz bu cür haqsızlığa göz yumduqca artıq bu cür hallar çoxalır. Ona görə də gördüyümüz bütün haqsızlıqları ictimailəşdirməliyik, lazım ünvanlara göndərməliyik. Bəli, biz bununla mübarizə aparmalıyıq. Çünki biz dövlətimizə sadiq olmalıyıq, dövlətin mülküdür, dövlətin mülkünə heç kim xainlik edə bilməz. Edənlər də ki, artıq öz cəzalarını alırlar. Bəli, bu günlərim ehtiyacı olan təbəqə bir kənarda qalıbdır. Evlərində neçə nəfər varsa Lamiyyə Qarayevanın, hamısı işləyirlər, durub özlərinə yardım göndərir. Və bugün də deyir ki, mən onu qonşuya verirdim. Yaxşı, qonşuya verirdin, sənin qaynana niyə uşaqları qucağına alıb şəkil paylaşır? Nədən ötürü, niyə? Bəli, budur. Artıq öz deməli, etdikləri hərəkətlərə don geyindirmək istəyirlər, ancaq bu mümkün olan bir şey deyil. Bunu hər kəs görübdür, bəli, mənə də xəbər veriblər ki, vəziyyət bu cürdür, hər kəs öz narazılığını da bildiribdir. Sadəcə olaraq, yəni, mən də bu cür bugün bu cür paylaşım etdim və hesab edirəm ki, hər birimiz, hər bir gənc, hər bir vətəndaş bu işlərlə bağlı lazımı ünvanlara müraciətlər etməlidir, gördüyü haqsızlığa qarşı yəni susmamalıdır. Yəni, mən belə hesab edirəm. Bəli, dəyərli dostlar, mən ancaq bundan bağlı paylaşım elədim. Çox vaxtınızı almaq istəmirəm, çox təşəkkür edirəm, yəni qoşulduğunuz üçün. Minnətdaram hər birinizə, var olasınız. Sadəcə olaraq, yəni yenə də deyirəm, paylaşımımla bağlı bir canlı yayım elədim ki, daha dəqiq bir aydınlıq gətirim. Bu mənim bir vətəndaşlıq borcumdur, bu mənim bir gənclik, bir misiyamdır ki, mən bunu həyata keçirməliyəm. Heç bir zaman heç nədən qorxmamışam, bundan sonra da qorxmamışam.
unutmayacağım. Çünkü benim canap prezidentim her zaman qeyd edir ki, Azerbaycanın geleceği məhz gənclərin əlindədir. Bəli, bugün biz gənclər bu cür haqsızlıqlara göz yumsaq, təbii ki, nə olacaq ki? Ona görə də mən sizin hər birinizə təşəkkür edirəm. Allah tutduğunuz oruçları qəbul eləsin. Minnətdaram qoşulduğunuz üçün. Çox sağ olun, təşəkkür edirəm.